Ermənistan tərəfindən intensiv şəkildə Azərbaycana qarşı atəşkəs pozulur. Belə ki, Ermənistan silahlı qüvvələri növbəti dəfə Naxçıvanı atəşə tutub. Bundan başqa, erməni ordusu Zəngəzurda hərbi varlığını artırır. Pes Tormozovun yaydığı görüntülərdə Ermənistanın qafanı hərbi texnika, xüsusən tank və bitirlər cəlb etməsi, mövqelər və hərbi hissə yaratması əks edilib. Hərbi ekspert Ədalət Verdiyev Serk Aza bildirib ki, Ermənistanın Şərqi Zəngəzurda intensiv şəkildə qoşun yerləşdirməsi birmənalı olaraq işğalçı ölkənin növbəti dəfə geniş miqyaslı təxribatlara hazırlaşdığını göstərir. Amerika Birləşmiş Ştatları, Fransa, Hindistan və İran tərəfindən dəstəklənən Ermənistan son bir neçə ay ərzində ərazidə kifayət qədər aqressiv davranışlar nümayiş etdirir. Eyni vaxtda onlar danışıqlar prosesindən yayınırlar. Həmçinin üzərinə götürdüyü öhdəlikləri isə yerinə yetirmir. Digər tərəfdən isə tarixi Azərbaycan torpaqlarında yerləşən Ermənistan ordusunun hissə və bölmələri Azərbaycan ərgərinin həyat və sağlamlığına ciddi təhdidlər formalaşdırır. Hesab edirəm ki, sözü gedən təhdidlərin aradan qaldırması yalnız cavab tədbirlərlə deyil, daha təsirli, səmərəli və Ermənistanın daha yaxşı anlayacağı dildə qarşısı alınmalıdır.